Gözəl qızım, sənə qurban olum. Səni dünyaya mən gətirmişəm. Mən böyütmüşəm, ey qızım. Vallahi sən mənə heç nə deməsən də. Mən sənin üzvə baxan kimi bilirəm ki, keyfin necədir. Qurban olum nəmiş. Boşva dönüm, nəsə olubsa. İraq olsun, nəsə bir söhbətin sözün olubsa. Bax mənə de. Mən sənin ananam, ebala. Vallahi hamıdan yaxşı mən səni başa düşürəm. Ey qızım. Ana, əslində bu söhbəti mən keçən dəfə də səndən eləmişdim. Ona görə utanıram, heç bilmirəm necə danışım sənə mən bunu. Dedim, bəlkə keçən dəfəki söhbətdən indiyə qədər nəsə bir şey dəyişər. Nəsə dəyişər, amma mama dəyişmir də, dəyişmir. Bu zəhrimar dəyişmir. Dayan, Nərminə. Elçin? Hə, mama, Elçin. Elçin həyatında kimsə var. Eləməz qızım, eləməz. Elçin uşaq zaddı bəyə. Nərminə, qızım qurban olum sənə. Sən bu türk seriallarına yaman çox baxırsan ha. Hər şeyə də inanırsan. Yox, ana, yox. Var, onun həyatında kimsə var. Özü də klinikadadır. Görürəm də, hər gün səhər tezdən giyinir, keçinir. Nəbim, duxlanır gedir, onun başqa gedəcək yeri yoxdur axı. Klinikaya gedir, o qadın da klinikadadır. Nərminə, bəsdir. Qurban olun, bəsdir. Ağlıma nə gəldi, soxma. Bəsdir, qızım, sən hamiləsən. Özvə də yazdığın gəlsin, uşağıma da yazdığın gəlsin. Qutar bu fikirləri, bala, qutar. Elçin elə şey eləməz, uşaq zaddır bəyəm o. Qutar, qurban olun sənə. Nağ yeri özvü niyə yorursan axı belə şeylərlə? Nə bilməyə, ana, bilmirəm. Ağlıma müncür fikir gəlir. Bacara bilmirəm bu şeylərlə. Bura bax, qurban olum, sakit ol. Başıma dönüm, sakit ol. Sakit ol, Nərminə, sakit ol. Bala, sakit ol da. At da beynindən belə boş-boş şeyləri. Dur, dur yaxşısı budur. Ged otağıma dincəl biraz. Qalx. Mənə bax, vitamin nərvi içmirsən, heç olmasa. Hə? İçmişəm, mama, içmişəm, dərmanlarımı içmişəm. Nah, yaxşı, dur, qalx, qalx ayağa. Ged otağa, uzan, sakitləş. Yedin Nərminə. Geç. Sevda xanım, siz özünüz məndən yaxşı bilirsiniz ki, mən birdən
uşaq sahibi olmayacaq. Mən bir də analıq sevinci yaşamayacaq. O iki dənə qız elə mənim öz uşağım kimidir. Mən elə bilirəm ki, onlar mənim öz uşaqlarımdır. Mən necə onları yarı yolda qoyum? Neynəmək olar? Səninki də belə gətirib çiçək. Əslində, hərənin bir cür dərdi var çiçək. Hə, bilirəm. Möhkəm ol çiçək. Yəqin bir gün çəkdiyin əzabların qarşısında sən də xoşbəxt olacaqsan. Sən də ürəkdən gülə biləcəksən. Mən gedim Sevda xan. Hər şey üçün çox sağ olun. Yaxşı ki, siz varsınız. Telefon nömrəmi bilirsən də. Hə. Zəng eləyərsən mənə, yaxşı. Lazım olanda zəng elə. Yox, nə vaxt istəsən zəng elə. Mən bilmirəm, solmaz xala nə vaxt evdə olur, nə vaxt evdə olmur. Sən vaxtın olan kim zəng elə. Çox sağ olun. Mənim sizdən başqa. O iki qızdan başqa heç kimim yoxdur. Yaxşı ki, varsınız. Gidəyə ötürüm sən. Yaxşı. Yemeğe hazır olsun. Keçin oturup yemeğinizi yiyersiniz. Şükürler dolu git. Sen kimsen ne benim evimde ağalık edersin? Başın düşmeyle. Sen ölesen. Solmaz ölüp sen ağalık edersin. Nene ne var ya dedim. Çiçek bacı bizi çok istiyor. Biz de onu çok isteyelim. Fidan, sen çok kudurmuşsan ha, dilin çıkıp senin. Senin o dilini keserim. Bildin? Nene. Zehrimar nene. Neneniz ölsün, nenesiz kalasız. İrrak. Nene, ben çiçeğe bacını isteyeyim. Az. Hiç ben ölsem biri ağlamazsınız. Nedir? Nə yaz qoymuşsunuz? Çiçək bacısız qalın siz elə. Doktor, deməli belə, sözü uzatmayacaq. Mən oğlumla məsləhətləşdim. Hər halda uşaqların atası oldu. O da istəmir, heç mən də istəmir. Çiçəyi abort elə, biz gedik. Thank you.
Siz nə danışırsınız, Solmaz xala? Doktor, vaxtı uzatma. Gəlini abort elə aparım. Uşaqların atası istəmir. Solmaz xala, başa düşün. Bu uşaqlar artıq 4 ayına keçiblər. Əməlli başlı iri uşaqlardır. Ürəkləri döyünür, əlləri ayaqları var. Tibbi cəhətdən də mümkün deyil. Allah da götürməsin. Nə olar qızım, nə olar? Vallah yazıqdır. Oğlunuzu da başa salın. Doktor, biz oğlumdan qərarımızı vermiş. Bir də sənə ağım mənim yerimə dəyməz. Eşdi mənə? Qurban olum, mən bu gecə vaxtı hara gedim? Cəhənnəmə! Sənin ayağın bu evə dəyməz. Buyurun, sevdəyə qoşulam. Sabahlıq verin, nə ilə məşğul olacaq? Ömür, mən nə edeyim indi? Mən indi neyim? Görürsən uşaqlar indi neyimlər? Ay Allah. Görürsən yemək yiyiblər. Ay Allah, mən neyim? Fidan elə böyüdü.
Alo. Salam, Solmaz. Salam, Cənnət bacı. Necəsən? Əş, necə olacam, necə olacam, ay Solmaz? Başımız açılır ki, bir. Şş, demə, ay bacı, demə, demə. Nə sənin başın açılır, nə mənim. Yarımadıq da. Yarımadıq biz bu gəlinlərdə. Sən nə eləyə bildin? Ə? Çiçəyi başa saldın? Danladın onu? Ay bacı, ay Cənnət bacı. Onu ki o? Danlanmaqdan keçib, hə? Qanmaz adamdır da. Qanan olsaydı o qədər danlanardı o. Düz deyirsən bacı, vallah düz deyirsən. Mən də bu... Sevdanı danlamaqdan, vallah qışqırmaqdan üstünə, başa salmaqdan. Dilimdə ot bitib, bacı, ot bitib. Nə xeyri? Yazıq balam Elnur. Dünən necə hissləndisə? Nə günə düşdüsə? Axırda tutdu çiçəyin, qolundan atdı bayra. Nə? Az çiçəyi? Hədə, çiçəyin. Başqa kimin olasıdır? Deyirsən, indi tamam Kemal qızı atmışsınız bayra da, hə? Hədə, bacı, hə. Ay, şükür Allahın böyüklüyünə, sağ əlim sənin başına. O gün olsa sən də gəlindən canın qutarsın. Çox sağ ol, bacı, çox sağ ol. Axşam Elnur nə tərh istəndisə? Belə qolundan tutdu, atdı bayra. Afərin Elnur, valla, afərin. Bax, necə çıxara bilib onu evdən? Hə, bəs nə, Elnur elədir də, hə. Elnurun ki, əsəbi gəldi, gözü qızı da heç kimi saymır. Tutdu qolundan, atdı bayra. Ay, solmaz. Sağ əlim mənim başmayı, bacı. O gün olsun, bu sevda da rədd olub getsin ey bu evdən. Amin, bacı, amin. Amin, Amma bir tərəfdən də... Uşaqlara çiçək baxırdı da. Çiçək gedəndən uşaqlar da qalıb üstümdə. Solmaz, yaxşı, bəs sənin o təzə gəlinin necədir, hə? Təzə gəlindir də, bacı. Hələ o təzədir. Gərək inşallah ki, bu evin abı havasına. Onu da öyrəşdirim. Hə, bacı, hə. Ayıs olmaz. Sənlə mənim bir işim var, iyi. Hacan, nə deyirsən? Yadındadır, solmaz. Bir şey gətirmişdin, ha. Az özün bilirsən də nəyi deyirəm. O Nərminənən ilişin üçün olanı deyirəm də. Hə, hə, bildim. Hə, nə olub ki? Ay bacı, bunların arası gün-gündən daha da pisləşir. Valla, iş düzəlmir. Nərminəyə görə çox narahatam mən. Ay Cənnət bacı, indi keçən dəfə dedim də, hələ təzədir də, hə. Hələ qüvvəsini göstərməyib. Narahat olmaya hər şey yaxşı olacaq. Nə bilim, ayıs olmaz, valla, nə deyim. Bu qıza görə çox narahatam mən. Necə olacaq bu? Yaxşı. Narahat olmayı, Cənnət bacı. Narahat olma. İnşallah yaxşı olacaq. Çox sağ ol, bacı. Çox sağ ol. Yaxşı, bacı. Sağ ol. Bu uşaqlar haradadır? Səsküyləri gəlmiş. Üzsüz adamsan. Bir neyə səni bu qapıdan qovmadı? Yenə niyə qayıdıb gəlmişsən? Nənə, çiçək bacı heç ara getməyəcək. Qoymarıq onu bir yerə getsin. Budurmusuz? Deyəsən çiçəyə gördüz, dilimiz çıxdı. Solmaz xala, mən heç yerə getməyəcəm. Burada mənim uşaqlarım var.
Salam Rəna. Niyə danışmırsan? Kəmran, uzaq dur məndən. Rəna. Kəmran, xahiş edirəm. Boşu-boşuna buralara gəlmə, yaxın durma mənə. Niyə belə girsən, Rəna? Çünki bizim yollarımız ayrıldı. Çünki mən artıq ailəliyəm. Sən də kim? Nəysə, bizim kəm... Gözəl xalam üçün çay dəmləmişim. Nuşeli xalacan. Çox sağ ol, qızım. Niyə kefin yoxdur? Xala, bəlkə təzikən var. Yox, ey qızım, yox. Çox yorulmuşam. Axır vaxtlar hər şey üst-üstə gəldi. Hiss edirəm ki, lap əldən düşmüşəm. Elə yorulmuşam ki. Xala, çay, hər şey yaxşı olacaq. Fikir eləmə. Çox sağ ol, qızım. Vallahi istəmirəm. Nərminə niyə düşmədi aşaq? Elə bayaq yuxarı çıxdı. Nəsə yorğun idi, yatmaq istədi. Nə oldu, baby qızı? Bu niyə özün belə aparır? Elə nigaranam ona görə ki. Hala, sən narahat olma, ey. Bəzi qadınlarda hamilə olanda belə hallar olur. Yəni, depresiya filan düşürürlər. Bəlkə onda da elədi. Siz deyirəm, bax, seriallarda da görmüşəm elə şeylər. Mən hamilə olan kim belə ürəyi gedir, yıxılır yerə, özlərini qoyurlar naza. Bəlkə belədir, hə? Nə bilim, ey qızım, nə bilim. Narahatım yox üçün. Qoy durum çıxın, görüm necədir. Niyə deyilir? Yaxsın. Qızım, qurban olum sən. Nə olar belə eləmə də. Hamiləsən axı. Uşağa da, sənə də ziyandır. Eləmə də belə, qızım.
Bilirəm, mən... Mən elçini itirməkdən qorxuram bana. Dəlisən sən. Elçin səni atıb gedib bəyə. O nə sözü danışırsan, hə? Belə axmaq-axmaq fikirləri başından at Nərminə. Vallahi elçin yaxşı olur. Yox, ana, sən onu görmürsən de, sən onun bəzi şeylərini görmürsən. Amma ağır baxdar bir dəfə olsun mənə maraqlanmır demir ki, Nərminə necə sən, ne inirsən, ağrım var, yoxdur. Ürəyim bəlkə nəsə istəyirəm, amma maraqlanmır, mənə qarşı çox dəyişib, çox soyub. Yüz faiz mama. 100% onun hayatında kimse var. Ay kızım, bəsdir də. Qurban olum sənə, bəsdir Nərminə, bəsdir. Sən çox həssassan, ey. Hər şeyi ürəyibə elə salırsan ki. Abala, nə olub elçinə? Gül kimi, ailə canlı, mehriban uşaqdır. Vallahi mən onu elə çox istəyirəm ki. Kaş elə Ayaz da onu oxşayıydı. Qadına bundan artıq nə lazımdır, ay bala? İş, ay nəymiş, sən elə uşaqlıqdan belə dəlis olsan da. Qızlı, qurban olaram sən. Kişilər belədir də, bəzən çox mehriban olurlar. Bəzən də görsən, heç adama fikir vermirlər. Biraz səbirli ol, qızım, yaxşı. Təzə həvəssən, ona görə hər şeyi belə diqqət ayırırsan. Bax, qızım, inşallah sağ-salamat uşaqlı qucağıma. Hələ üstündən bir neçə il də keçsin, görərsən, onda da bunların heç birinə fikir də verməyəcək sənə. Sənə qurban olaram, qurban olaram mən. Mənim gözəl qızım, ağıllı qızım, qəşim bal. Sakit ol qızım, sakit ol, başıma dön, sakit ol. Gəlmək olar, Sevda xanım? Sevda deyirəm, gəlmək olar. Adamı zat saymırsan, belə olmaz ha. Sevda.